Tələmə salmalar ən böyük təqvalı olmağımıza çağıran. Və necə bilirsiniz, biz gözəl günlərdə, mübarək günlərdə yox. Zilhəccanın əvvəl 10 günüdür. Və keçən dəfədə dedik ki, bu 10 günün xüsusiyyətləri var. Hansı ki, başqa günlərdən seçilir. Ayın həm aylardan, həm günlərdən. Və həmininin dediyişi Allah Subhanahu Taala bunun möhtəşəm, əzəmətli olmağına görə hətta and içib buna Yəni bu 10 günə and içib. Walfecr və layal 10. Allah Subhanahu təala buyurur ki, 10 günə and içib və 10 gündə çoxsu təfsir edilir ki, məzdil həccə ayının əvvəl 10 günüdür. Və həmçinin ə, bu 10 gündə qeyd etdiyi ki, xüsusiyyətlərindən bu gündə Ərafa var. Ərafa günü. Yəni <laughs> Ərafa gününü Məkkədə həccə gedənlər orada <laughs> Deməyə olarkı həcc ondan başlayır. Həcc Ərafadan başlayır. Və ona görə də Ərafanın böyük yeri var həcc üçün. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əl-Həccu Ərafa." Yəni həcc Ərafadır. Və tam məğrib namazından sonra orada otururlar həccə gedənlər və sonra məğriblə işa namazını orada qılmırlar. Gəlirlər müzdəlifə qılıb yatırlar və təbii ki, sabahı gündə bayram olur. Və Ərafa Həccün mühümdür. Həccün və həcmən də bir gün kimi də ayrıca fəziləti var. Allah Subhanahu taala elə edib ki, həccə getməyin elə o şəraitlər yaradıb ki, verib ki, kimlər ki gedə bilmir, heç olmasa onlar o fəzilətlərə nail olsunlar, heç nədən hər şeydən məhrum olmasınlar. Və məsələn həccdə Ərafada həccə gedənlər oruç tutmur, amma adı Həccə getməyənlərsa o günü oruc var. Peyğəmbər sallallahu əleyhi və səlləm vurub ki, Ərafa oruzu bir il keçmiş və bir il gələcək günahları yuyur. Və həmçinin qardaşlar, Ərafənin xüsusiyyətlərindən qeyd etdiyi ki, məs Ərafa günü din kamil oldu. Peyğəmbər sallallahu əleyhi və səlləm məs Ərafa günü xutbə verdi və ayan oldu ki, məydə sırası üçüncü aya ki, bu gün sənin dinin kamil oldu. Əlyum əkmaltu lekum dinəkum. 5-ci dini ıı, tamamlandı. Və həmçinin bu Arafa gününün xüsusiyyətlərindən qardaşlar, bu gün bəzi sahabelər hətta deyiblər ki, müsəlmanların bayramıdır. Yəni bayram qabağıdır. Çünki Arafadan sonra bayram gəlir. Və həmçinin qardaşlar, günahların bağışlanan günüdür. Günahların bağışlanan günüdür. Ona görə bir gün noruc. Yəni çalış, məhrum olmaması. Yəni bizim bu xristian tarixinə 11-inə düşür. 11-inə. Çünki bizdə 12-sid bayram inşallah. Və həmsin qardaşlar, Ərefənin xüsusiyyətlərindən, günün xüsusiyyətlərindən Allah Subhanahu taala o günün duasını qəbul edir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurub ki, ən xeyirli dua Ərefə gününün duasıdır. Ən xeyirli dua Ərefə gününün duasıdır. Və bu da xüsiyyətlərindəndir. Həmçinin Arafa gününün sabahı günü artıq bayram günüdür. Və ya ə, axşamından artıq zikirlər başlayə bilərsən. Yəni o Xristian tarixinin 11-indən məğribdən sonra artıq deməli gün girir və artıq zikirlər edirsən. O zikirlər də o bizdə düz də onu yasda mollalar Quran təfsirində deyirlər. Amma bu əslində burada deməli. Bəs bayram günü o da Allahu əkbər, Allahu əkbər Lə iləhə illallah. Vəllahu əkbər. Allahu əkbər və lə iləhə illallah. Kim yaslarda olub əzbər bilir, amma belə bu dua elhamdullah bu, bu günlər deyil, bayram günləridir. Bayram zikridir bu. Bu bayram zikridir. Və hər şeydə öl, öl, öldürüblərdi. Hər şey ölüyə aiddir bizdə. Və həmsin qardaşlar ə, həmsinin demək olar ki, Arafo gününün xüsusiyyətlərindən şeytanın ən qəzəblənən günüdür. Hökuməmin nənsə böyük fırçat var. Allah Tala yaradıb. Amma bu Ərefə gününə aid olan məsələlər. Yəni bir dəfə o gün oruç tutdum. Yəni Xristian tarixinin 11-i. Amma qaldı ki, edilən əməllərdən həmişə bir bayram günü təbii ki gəlir. On ikisidir bizdə. Bayram. Bayram günü də nənə başlayır, yoldaşlar, bayram namazı ilə. Yəni şəhr qılınır və sonra bayram namazından sonra kimin qurbanı var? gedir başlığı kəsməyə qurbanın. Bax bu bayramda edilən aməllərdəndir. Edilən aməllərdəndir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bayram günü oruç bayram günü qurban kəsərdi. 2 dən kəsərdi əsasən. Bir bütün ümmətindən hansı ki kim ki kəsə bilmir. Bir də öz əhli vətindən. Sadəcə qurbanı kəsəndə onun niyyətlə kəs ki bu mənim və mən aləmin adından. Onda hamına gedir, hətta ölülləri də gedir. Ölənlərə də gedir. Salam. Və həmçinin bu qurbana aid olan həmçinin məsələlərdən toxunmaq lazımdır ki, insan təbiq imkanı olan çündür. Yəni belə müstəhəbdir, bəzi amilə vacibdir. Vacib deyib, o da imkanı varsa. Amma kimin imkanı yoxdusa, yəni lazım deyil, yəni özü əziyyətə salmaq. Yəni dinimiz əziyyətə salmaq istəmir. Yəni çünki dinimiz əziyyət üçün gəlməyib, yüngülləşdirmək üçün gəlib. Bəzi hallarda deyə gedir borcluq və s. Lazım deyil, elhamdullah. Yəni əgər halı vəziyyətdirsə lazım deyil özü əziyyətə salmaq. Və həmçinin ə, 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 sadəcə qurban kəsəndə belə orta heyvan seçilir də, yəni evlərdən uzaq olmalıdır. Evlərdən uzaq olmalıdır. O, o damığa çıxar üzdə, qoyunda və ya kəsiblə çobanlar tanımaq üçün o heç o inşallah evdə yoxdur. Amma açıq-aydın evdə olan heyvan olsan, çox qoca, artıq dişləri qalmayıb və ya məsələn, ağsaq, məsələn, xəstədir. Hə bu cür kövr əvvəl heyvanlar kəsilməz qurbanda. Və həmçinin e, qurbana aid olan e, məsələlərdən kim ki qurban kəsəcək, müstəhəbdir ki saçından, dırnağından götürməsin. Müstəhəbdir. Düzdür, götürsən sənin qurbanın inşallah təsir eləmir. Yəni qurbanın inşallah qəbuldur. Və həmçinin vaxtı, qardaşlar, bayram namazından sonra bayram axşamı qabaq olmaz. Qurban kəsəndə bayram namazından sonra və bayram günündən sonra əlavə 3 gün ərzində yenə kəsə bilərsən. Yəni o Xristian tarixilə 12-si bayramdır. 13-ü, 12 14-ü, 15-i Məqribəcən sən heyvanı kəsə bilərsən. Bir də məsələn bayram günü başın qarışıq oldu. 12-si, 13-ü 12 14 kəs, 14-ü kəs, 15-i Məqribəcən qurban bayramının qurbanı sayılır. Hə, lakin bayram namazından sonra tələsmək lazım deyil. Və həmçinin yoldaşlar, qurbana aid olan düz də məsələlər çoxdur, suallar çox verilir. Ərəkəy olmalıdı heyvan, yoxsa dişi, fərqi yoxdur. Fərqi yoxdur. Yəni dəlil yoxdur ki, heyvan erkək olsun. Dəlil yoxdur amma. Dişi heyvanda qurbanda kəsimə olar. Toyuq kəsimə olmaz təbi. Toyuq ət sad əsas nə kəsilir? Qoyundur, keçidir, danadır, bir də dəvə. Qoyun ən azı 6 aylıq olmalıdı, dəvə ən azı 1 illik, keçici ən azı 1 illik, dana ən azı 2 illik dəvədə ən azı, deməli 5 illik. Çünki o vaxt artıq həm ətlidir, həm də belə münasibdir Qurban üçün. Eee, Həmçin, həmçinin qardaşlar, eee, həmsinin paylamağı Qurbanın. Bu barədə də şəriət bir şey deməyib Quran sünnə. Sadəcə bəzi sahabelərdən gəlib ki, məsələn, 3 hissə böl. Cəndi bir hissəsini qasiblərə, bir hissəsini özünə, bir hissəsini qonşuya. -qon Amma heç nə lap 7 dənə şərt deyil. O baxır cəndəy elə cəndəy elə heyvan var ki, 15 dənə pay ola bilər. Elə heyvan var ki, 3 dənə pay ola bilər. Yəni 5 dənə pay. İndi paya da baxın. Yəni o barədə narahat olmaq lazım də ki, mümtülə məhz 7 dənə olmalı idi. E, bu əsasən yoldaşlar, yəni qurbana aid. Qurban ayda olan məsələdir və o zikir o bizdə o Quran təhviliəndə oxunan zikir, o 3 gün ərzində deyilir. Yəni bayram günü bayramdan da əlavə 3 gün ərzində namazdan sonra deyə bilərsən. Namazı qıldın. Böyle deyilən Allahu Ekber, Allahu Ekber, La ilahe illallah, akbar, Allahu Ekber, Allahu Ekber, Ve lillahi Yani bunu deyilən tekrarla. tekrar Fərz namazlarından sonra. Ve esas kardeşler, bu kalan əməllər, kalan əməllər bunlardır. Ve hemçinin bayram namazından sonra Allah kabul etsin olar Yani namaz kalan. niçin için ona toxunuruz? Çünkü Vəslə bunu hər namazdan sonra deyir, "Deyir Allah qəbul etsin." O bidədir. Yəni səhvə belə eləmir Peygəmbər sallallahu əleyhi və səlləm belə eləmir. Ancaq bayram günü bayram namazından sonra hə, onda deyə bilərsən ki, "Allah qəbul etsin." Namazdan sonra. Hə, yəni, və qardaşlar əsas ə, bu idi. Qalan günlərə va bunlar qalıb. Ə, çalış istifadə eləyinə yəni gözəl günlər də hələni. Hələli gözəl günlərdə davam eləyin və hansı əməl etsən bu günlərdə hamısı Allah üçün xəlifətlə ən sevimli əməllərdir. الله سبحانه وتعالى بزيش فايد النار دنسين الله سبحانه وتعالى مسلم الله ريكم أقول هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب أستغفروه إنه هو الغفور الرحيم